İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi Azərbaycanda İqtisadi İslahatlar, Nailiyyətlər və Perspektivlər mövzusunda regional ictimai müzakirəni bu dəfə İsmayıllıda həyata keçirib. Müzakirələr zamanı sahibkarlığın inkişafının dəstəklənməsi, biznes mühitinin yaxşılaşdırılması istiqamətində həyata keçirilən islahatlar və əldə edilən nəticələr mövzusunda çıxışlar edilib. Qeyd edək ki, belə görüşlər Gəncə, Şirvan, Lənkəran və Mingəçevirdə də təşkil olunacaq.